Azərbaycanın hava məkanından istifadə etməklə uçuşları yerinə yetirən avi şirkətlərin sərnişin təyyarələrin GPS-PEK naviqat sistemlərinə qarşı Rusiya sülh məlumlu kontingentinin müvəqqəti yerləşdiyi ərazilərimizdəki qeyri-qanuni erməni sahalı dəstələri tərəfindən növbəti dəfə radio maniələr tətbiq edilib. Müdafiə Nazirliyinin məlumatına görə sentyabrın 18-i Tbilisi-Bakı marşrutu üzrə uçuş yerinə yetirən Azərbaycan hava yollarının E-190 tipli sərnişin təyyarəsinə saat 20:28-dən 20:34-ədək radio maniələrin tətbiqi nəticəsində GPS-PEK naviqat sistemlərində fasilə yaranıb.